İyunun 10-undan etibarən Türkiyə və Rusiya vətəndaşları hava yolu ilə Azərbaycana giriş-çıxış edə biləcəklər. Bu halda yaş 18-dən yuxarı olan şəxslərdən COVID-19 pasportu və ya sağalaraq immunitetə malik olmasını təsdiq edən sənəd, o cümlədən uçuşdan əvvəl 72 saat ərzində verilmiş PCR testinin negativ nəticəsi tələb olunur. Yaşı 18-dən aşağı olan şəxslərdən isə uçuşdan əvvəl 72 saat ərzində verilmiş COVID-19'a dair PCR testinin negativ nəticəsini təsdiq edən sənəd tələb olunacaq. Bir məqamı da unutmayın. Azərbaycana quru yolu ilə giriş-çıxışa məhdudiyyətlər aradan qaldırılmadığından, ölkəmizdə müvəqqəti olma müddəti 60 günədək uzadılmış şəxslərin Azərbaycanı tərk etmələri tələb olunmur.